Salam əziz şagirdlər. Bu videom sizin üçündür. Deməli artıq mən 6-cı sinifdən başlayaraq düşünürəm ki 5-ci sinifin bütün bölmələrini izah etmişəm. Yerdə qalan oxşar testlər var. Onları da özünüz rahatlıqla həll edə bilərsiniz. İndi isə 6-cı sinif testlərinə başlayıram. Məndə test bundandır. Yəni bu testdir. İçləri məncə səhv etmirəmsə eynidir. Amma eyni olmasa belə, yəni eyni olmasa belə bu testdə olan uşaqlarımız var. Ona görə də bu testi izah edəcəm. Fərqli olsa yenidən yeni testi alıb yeni testlərin izahlarından başqa vaxt verə bilərəm. Başlayaq. Mən hal-hazırda A və B variantının izahını verəcəm. İndi başlayaq. A variantı birinci sualdan. Birinci mövzumuz nədir? 5-ci sinif riyaziyyat kursunun təkrarıdır. A variantı. 1. 7 minus 2 tam 8-də 5. İfadəsinin qiymətini tapın. Bərabər. 7-ni 6 tam 8-də 8 yaza bilərik. Çünki 8-də 8 1 deməkdir. Minus 2 tam 8-də 5 bərabərdir. Tam hissələr çıxırıq. 6-dan 2 çıxanda 4 tam 8-də 3. Bir doğru cavab olur. C variantı. İkinci sual. Sual 2. X plus 7 kiçik bərabər 12. Buradan x kiçik bərabər 12 minus 7. X də kiçik bərabər olacaqdır 5. Neçə natural həlli var? 5-dən kiçik natural ədədlər 1, 2, 3, 4, 5. Deməli, elə bu bərabərsliyin 5 natural həlli vardır. Üçüncü sual. 58 x minus 37 x plus 11 bərabər. İfadəni sadələşdirin. 58 x 37 x. Bunları silah aparsaq. 58-dən 37 çıxsaq. 21 x plus 11 sərbəst tədə olduğu kimi qalacaq. Doğru cavab olur. 3 C variantı. Dördüncü sual. Durğun üstə sürəti 35 km bölünsün saat olan gəmi çayda axına qarşı 190 km yola 6 saat vaxt sərf etdi. Çayın axma sürətini tapın. Deməli, durğun üstə sürəti 35 km saatdırsa V qayıq olsun da, elə deyilmi? Gəmi. V gəmi bərabərdir 35. Çayda axına qarşı S A nöqtə Q, yəni axına qarşı 190 km yola T bərabər 6 saat. V çayın da sürəti olsun 2. Əgər bu axına qarşı gedibsə, onda S bərabərdir. V cəminin sürətindən axına qarşı olduqda, cəminin sürətindən çayın sürəti çıxılır, vurulur zamana. Bax bu şəkildə. Qiymətləri yerinə qoyaq. 192 bərabərdir. 35 minus 2 vurulsun 6. Buradan 35 minus 2 bərabərdir. 30. Deməli, 2, x-də bərabər almış olaraq 35 minus 32, x-də bərabərdir 3. Deməli, çayın sürəti biz x ilə v çayın sürətini işarət etmişdik. Doğru cavab oldu 3. 5 nömrəli məsələ. Məsələ 5. Düz bucaq biri digərindən 20 dərəcəyə böyük olan 2 bucağı ayırmışdır. Kiçik bucaq neçə dərəcədir? Düz bucaq. Dərəcə olsa bilirik ki 90 dərəcədir. Bax belə. Biri digərindən 20 dərəcə böyüksə 1 x-dir, digərdə x plus 20-dir. Ki bunların cəmi də 90-a bərabər olmalıdır. Buradan 2x plus 20 dərəcə bərabərdir 90 dərəcə. Buradan 2x bərabərdir. 90-dan 20 çıxaram 70 dərəcə. X bərabər 35 dərəcə. Biri 35 dərəcə isə digər bucaq 35 plus 20 bərabərdir. 55 dərəcə olmalıdır. 55 dərəcə. Bizdən kiçik bucağın dərəcə ölçüsünü soruşur. 5 doğru cavab olur. A variantı. 6-cı sual. Eni 45. Uzunluğu isə bundan 7 cm böyük. A bərabərdir. 45 olsun. B bərabərdir. 45-dən 7 cm böyük. Bərabər 52 cm olsun. Düz bucaqların perimetrini soruşur. Düz bucaqların perimetri 2 vurulsun. A plus B və yaxud da 2A plus 2B düsturlə hesablanır. Gəlin, biz buradan hesablayaq. 2 vurulsun A plus B. 45 plus 52 bərabər 2 vurulsun 97 bərabərdir. 194 doğru cavab olur. 6 C variantı. Davam edək. Növbəti sual. Deməli, 7-ci sual. 5 desimetr 6 millimetr millimetrlə ifadə edin. 1 desimetrimiz 10 santimetrdir. Düzdür. 10 santimetr. 1 santimetrimizdə 10 millimetr olduğuna görə onu vurarıq. Ona bərabərdir. 100 millimetrdir. 5 desimetrimiz 5 vurulsun. 100 plus 6 millimetr. 506 millimetr. Doğru cavab olar. 7 B variantı. 8-ci sual. Sual 8. Baxaq. 2, 5, 7 çoxluğundan rəqəmləri təkrar etməməklə neçə müxtəlif iki rəqəmli ədəd düzəltmək olar? Müxtəlif iki rəqəmli. Məsəl üçün 25 düzəldə bilərik, 27 düzəldə bilərik. Müxtəlif deyir. 52, 57 və 72, 75. 1, 2, 3, 4, 5, 6. Doğru cavab olar 6. 9-cu sual. Tənliyi həll edin. X minus 86 bərabərdir 190. X bərabər mənfidirsə, yəni çıxma işarəsi varsa, bərabərliyin deməli, sağına keçdikdə
toplama ilə keçər. Plus 86 şəklində yazar. Buradan ikisi də bərabərdir. 276. Doğru cavab olar 276. 10-cu sual. 10-cu sualın birincisi. Uyğunluğu müəyyən edin. A bərabər 2,3:1. B bərabərdir 3,3:2. Elə B bərabər 3:2. Belə. Və gəlin bir dəfə bunları toplayaq. A plus B bərabər 2,3:1 plus 3:2. O da bərabər 2,3:3. 3 deməkdir. Bu 1-dir. 2,3:1 gəlində 3. Bir doğru cavab oldu A variant. Baxın görürsünüzmü? 1A. Belə qarşısına yazacağım. 1A. Daha sonra indi bunları çıxaq. A minus B bərabər 2,3:1-dən çıxıram 3:2. Baxın, biz elə bir 3:1-dən 1-dən 2 çıxa bilmirik. Ona görə də gəlin bunu çevirək, düzgün olmayan kəsirə. 2-ni vuraq 3-ə, 6 üzərinə 1 gələk 7. Minus 3:2 bərabər 3:5, o da bərabər 1,3:2. Doğru cavab oldu D variant. Deməli, 1A, D. A və D getdi. İndi ikincini müəyyən edək, ikincini yoxlayaq. İkincisini yazıram. Deməli, A bərabər 1,9:5, B bərabər 9:8 bu şəkildə. A plus B-ni tapaq. A plus B bərabər 1,9:5 plus 9:8. 1,9:8-in 5 gəlində 13 da bərabər 2,9:4. 2,9:4 oldu C variant. Fərq görək ödüyürmü? A minus B bərabərdir. 1,9:5-dən çıxaram 9:8 bərabərdir. 1,9:5, 9:9 vururam 1-ə. 9 dənə 5 gəlirəm 14 deməkdir. Minus 9:8 da bərabər 9:6. 9:6 amma yoxdur. Deməli, fərqi olmayacaq. İndi üçüncüsünə baxaq. Üçüncünü yoxlayaq. Üçüncüdə nə deyil? A bərabərdir 3,5:1. B bərabərdir 5:4 verilibdir. Onda bunların cəmi A plus B bərabər 3,5:1 plus 5:4 bərabər 3,5:5. 5:5 1 olduğuna görə 3 üstünə 1 gəlində 4. Baxın, Y variantı. 3 Y variantı. Və A minus B-ni tapaq. A minus B bərabər 3,5:1 minus 5:4. O da bərabərdir 5:15, 16 minus 5:4. 5:12. 5:12 nə deməkdir? 2,5:2 deməkdir. Doğru cavab olur. Bax, B variantı. Y, B. Belə. Bu qədər. İndi keçək B variantına. İfadənin qiymətini hesablayın. Birinci sual. 105 tam. 9:4. Minus 72 tam. 9:1. 105-dən tamlar çıxaq əvvəldə. 105-dən 70-i çıxanda 33. 33 tam. Məxrəc olduğu kimi qalır. 4-dən 1 çıxanda 3. O da bərabər 33 tam hər tərəfi sürət və məxrəci 2-ə bölsək 2:1. Doğru cavab oldu 33 tam 3:1. İkinci sual. 16 böyükdür 9 plus n bərabərsin ən böyük natural həllini tapın. 16 minus 9 böyükdür n-dən, 7 böyükdür n-dən. Yəni n 7-dən kiçik ədədlərdir. Bu o deməkdir ki n kiçik olmalıdır 7-dən. Ən böyük həll də olacaq 6. Doğru cavab oldu 2B. İkinci sual. Sual 3. 50B minus 27 plus 33B. 50B'nin üzerine 33B gələrəm. 83B minus 27. Doğru cavab oldu. 3C variantı. 4-cü sual. Aralandakı məsafə S bərabər 720 km olan şəhərlədən qarşı-qarşı sürətləri 40 və 50 olan 2 avtomobil yola düşdü. Avtomobillər isə sonra görüşdülər. Deməli, qaydaya görə əgər qarşı-qarşı yola düşüblərsə, sürətlər toplanacaq, vurulacaq zamana. Bax belə, bunu yadda saxlayın. Qiymətləri yerinə yazaq. 720 bərabər sürətlər 40 və 50. 40 plus 50 vurulsun T. Buradan T bərabərdir. 720-ni bölərik. 40-ın üzərinə 50 gələn 90 da bərabər 8. Doğru cavab oldu 8. 5-ci sual. Sual 5. 153 dərəcəli bucaq biri digərinə 17 dərəcə kiçik olan. 1x-dir, 1x minus 17-dir. Və bunların cəmi 153-ə bərabərdir. 2x bərabərdir. 153 üzərinə 17 gələrik. Buradan 2x bərabərdir. 170. 2x də bərabərdir. Deməli, olacaq 172-yə bölsək 85. Biri 85-dir, digər ondan 17 dərəcə kiçikdir. 85 minus 17 bərabərdir. 68 dərəcə. Kiçiyi soruşur. Doğru cavab olur 5A variantı. 6-cı sual. 3 bucağın bir tərəfi 17, ikinci tərəfi 25-dir. Üçüncü tərəfin ilk iki tərəfin cəmindən 22 cm qısa olarsa. Deməli, baxın, 17-nin üzərinə 25 gəlirik iki tərəfin cəmi. Və 22 cm qısadır, bərabərdir. 42 minus 22 bərabər 20 alırıq. Perimetri hesablayın. P bərabər 17 plus 25 plus 20 bərabərdir. 42-nin üzərinə 20 gəlsək 62 doğru cavab oldu B variant. 7-ci sual. 10 km 56 metri metrlə ifadə edin. 1 kilometrimiz 1000 metrdir. Bu belə. 10 kilometrimiz isə
onu minə vurarıq. 10 vurulsun. 1000 bərabərdir 10000. 10000 metrdir. Üzərinə də 56 gələrik. Aha, metrlə 1 kilometrimiz 1000 metrdir. 10 kilometrimiz də 10000. Bəli. Üzərinə 10000-in üzərinə 56 gəlsək 10056. Bax, doğru cavab D yox, doğru cavab olur 7 A variantı. 8-ci sual. Sual 8. 0, 2 və 4. Çoxluğunda rəqəmləri təkrar etməməklə neçə müxtəlif iki rəqəmlə də düzəltmək olar? Rəqəmləri təkrar etməməklə 20, 40. Daha sonra 24, 42. 4 dənə. Görürsünüz mü? Doğru cavab olacaq 4. 9 nömrəli məsələmiz. 76 üstə gələk A bərabərdir 140. Buradan A-nı tapsaq, 140-dan çıxarıq 76. A da bərabər 64. Doğru cavab olacaqdır 64. 10-cu sualın birincisi. Rəqəmlər verilib. A bərabər 11,7-də 1. B bərabərdir 9,7-də 3. Əvvəlcə A plus B-ni tapım. A plus B bərabər 11,7-də 1. Üstə gələk 9,7-də 3. Bərabər 11-in üstə 9 gələrik. 20,7-də 4. Var mı? Var. Bir D variantı. Bax, buraya yazıram D. Daha sonra D-nin üzərinə xətt çəkirəm. İndi A minus B-ni tapım. A minus B bərabər 11,7-də 1. Minus 9,7-də 3. Birdən 3 çıxa bilmirik. Ona görə, bax, bunun birini, 11-in birini, 1 tamını verirəm 7-yə. 10,7-də 7 üzərinə bircəndə 8 olacaqdır. Minus 9,7-də 3 bərabərdir 1,7-də 5. Var mı? Var. Baxın, C variantı. 1 oldu. Həm D variantı, həm də C variantı. İkinci sual. Yəni, ikincisi. A bərabərdir 4,9-də 4. B bərabərdir 1,9-də 5. Bunları cəmləsəm. A plus B-ni tapsam, A plus B bərabər 4,9-də 4 plus 1,9-də 5 bərabər 5,9-də 9, 5,9-də 9 6 deməkdir. Amma bunun cəmi yoxdur, cəmi verilməyib. A minus B-ni tapım, A minus B bərabər 4,9-də 4 minus 1,9-də 5. Bunu yazıram 3,9-də 9-də 4 gələndə 13 minus 1,9-də 5. O da bərabər 2,9-də 8. Bax, A variantı. 2 doğru cavab oldu A variantı. İndi 3-cü sual. Üçüncüsü, onun üçüncüsü. A bərabər 12,11-də 8. B bərabərdir 4,11-də 3. Deməli, mən əvvəlcə A plus B-ni tapım. A plus B bərabər 12,11-də 8 plus 4,11-də 3 bərabərdir 16,11-də 11. Bu da bizə 17 verər. Bəli, baxın, var. 3 oldu B variantı. İndi A minus B-ni tapaq. 12,11-də 8 minus 4,11-də 3 bərabər 8,11-də 5. Bu da Y variantı. Belə, bu qədər. Diqqətinizə görə sağ olun.